Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu gün mən sizə nağlı doşaqlı toyuq bişirəcəm. Çox maraqlı bir reseptdir bu. Bəlkə də heç görməmişsiniz videolarda nağlı doşaqlı toyuq. Bunun üçün lazım olan ərzaqlar toyuqdur. Bir ədəd toyuğun, tam bir ədəd toyuq deyil də, bir ədəd toyuğa çatmamış, belə deyək, yarım toyuq, yarım toyuq deyək, doğramışam. Daha sonra burada olmazsa olmazlarım olan duzum, istodum, sarı kürküm var. Daha sonra burada doşabım var, belə bir ədəd narım var, indi narımı böləcəm və iki ədəd də mənim soğanım var. İndi isə necə bişirəcək? Bişirmə qaydasını mən sizə göstərəcəm. Əziz və dəyərli izləyicilərim, əvvəlcə toyuğumuzu mən üzərinə, burada doşabım var. Doşabımı üzərinə əlavə edirəm. Siz, belə deyək də, əziz izləyicilərim, siz haradasa 2 yemək qaşığı əlavə edərsiniz. Mən belə gözə yağı əlavə edirəm, amma siz 2 yemək qaşığı deməli, doşab əlavə edirsiniz üzərinə. Daha sonra üzərinə duz. Bir çay qaşığı duz. Çay qaşığı duz. 2 çay qaşığı. 2 çay qaşığı duz. İstod. Çox az miqdarda istod əlavə edəcəm. Hardasa bu qədər. Yarım çay qaşığından da az istod əlavə etdim. Bunda istod çox tökülmür, yəni. Daha sonra sarı kök əlavə edirəm. 1 çay qaşığı sarı kök əlavə edirəm. Və yaxşı cana toyuğumu qarışdırıram. Toyuğumu qəşək qarışdırıram. Çox dadlı olur, əziz izləyicilərim. İnanın ki, inanılmaz bir dada sahib olur, yəni. Yaxşıcana qarışdırıram. Hətta siz, belə deyərdim ki, bunu biraz saxlaya da bilərsiniz ki, tam şəkildə özünə hopsun. O zaman da dadı gözəl olur. Mən indi tələsirəm, saxlaya bilməyəcəm. Amma axşama etsəydik, daha yaxşı olardım. Mən yemək pişirməliyəm. Amma axşama olsaydı bu, daha da gözəl olurdu. Yaxşıcana qarışdırdıqdan sonra bunu, burada belə tavan var, artıq tavan hər kəsə məlumdur və içərisinə yağ əlavə etmişəm və altını da artıram, yağın qızsın, yağın qızana qədər mən başlayıram bir-bir toyuqlarımı tavama düzməyə. İnanılmaz dadlı alınır arkadaşlar, indi görəcəksiniz ki, mən toyuğu necə pişirdim. Toyuğu qoyuruq belə bir şəkildə. Yeməklər çoxdur, yəni məni şirniyyatlar da indi pişirəcəm. Yazın şirniyyat da edəcəm. Yəni saysız hesabsızdır, o yüzden bəzən arkadaşlar mənə deyirlər ki, sən niyə gündə bir video qoyursan, sonra videon olmayacaq. Amma inanın ki, Azərbaycanın indi yeməkləri qədərdir ki, inşallah ki, hamısını sizə bir şey göstərə biləcəm, Allah qoysun. Belə arkadaşlar, şəkildə tavamıza düzürük və üzərinə də sosunu əlavə edirik. Sosun üzərinə əlavə etdim. Ağzını qapağını biraz örtük ki, ağzını qapağını biraz örtək ki, bu toyuq burada biraz, yəni, belə deyək də, özünə gəlsin, dişsin deyə.
Burada 2 ədəd soğanım var və mən indi soğanlarını doğrayacağam. Çeydə soğanı doğramışam. Bu şəkildə indi üzərinə əlavə edəcəm toyuqları. Görürsünüz, toyuqların biraz özünə gəlir. İndi soğanları üzərinə əlavə edirik. Burada bir ədəd nan var, deməli onu da biz sizinlə birlikdə mənim narı doğrayacaq. Narı doğramaq qaydası müxtəlif cürdür. Deməli bir var, ortadan belə bölürük. Daha sonra bu şəkildə. Daha sonra bu şəkildə və dörd yerdə, yəni bölüşdən sonra bizə rahat olur ki, bunaları çıxardaq burada. Yəni, görsünüz, belə deyilsiniz, tökülür rahat bir şəkildə. Nalan hamısını təmizləyəcəm və sonradan inşallah ki, görüşəcək. Nağımı da dərləmişəm. İndi gözləyək, toyuğumuz pişsin. Toyuğumuza baxaq, görə pişir mi? Kəmin qəşəkdir. Qarçının qızı var, baxın, burada qəşəkdir. Qızanına baxın, baxın, baxın. Arkadaşlar, qeyrinizə də, yəni, doşaq bula bilirsiniz. Doşaq qızardır, üçüncü qəşək. Görürsünüz, qız-qız qızardır, qəşəkdir. Həm yumuşaldı, həm də qızardı, yəni. Soğan da burada var, pişəcəkdir içində. Artıq bir tərəfi pişdikdən sonra sözü bir tərəfə pişir. İndi biz təhlişdikdən sonra burada narımız var, təmizləmişdik. Onu da bu şəkildə üzərinə əlavə edirik. Narlı, soğanlı, uşaqlı toyuq qızartması. Dadlı olacaqdır. Ağzın qapağını örtək. İnanılmaz dadlı olur. Arkadaşlar. Gözünüz necə pişəkdir. Sağınız. Çox qəşəng gəlmir. Ağzın qapağını örtək.